Yay mövsümünün son günləri yaşanır. Havanın çox isti keçməsi çimərliyə üst tutanların sayının artmasına səbəb olub. Koronavirusa yoluxanların sayının artması sakinləri daha diqqətli olmağa sövq etməlidir. Dənizkənarı çimərlik mövsümünün son günləridir. Bundan istifadə edən kifayət qədər sakin çimərliyə üst tutublar. Yenə də qaydalara əməl olunması vacib tövsiyələrdən biridir. Bakı Şəhər İcra Hakimiyyətinin əməkdaşları ictimai çimərlikdə sakinlərə mütəmadi olaraq karantin qaydalarına əməl olunması ilə bağlı tövsiyələrini verirlər. Eyni zamanda geyinib soyunma otaqlarında, digər yerlərdə əşyalardan istifadə edən zaman dezinfeksiya edici məhlullardan istifadənin vacibliyi bir daha vurgulanır. Paltar dəyişmək yerlərdədir. Əlbəttə ki, əllərimizi təmizləyirik. Həm də əsas odur ki, ara məsafələri burada hökumət çimərliyi olduğuna görə çox düzgün qurulub. Yəni, çox razıyıq. Yıjankalardır, götürəndədir, əşyaları götürəndə o dəyişmə yerlərində hər yerdə spirt təşkil olunub, onu istifadə edirik, girir içəri. Koronavirus həqiqətən də gördüyünüz kimi artmaqda davam edir. Davamlı olaraq spirtdən, maskadan istifadə edirik. Çünki sağlamlığımız hər bir şeydən önəmlidir. Lijankadan istifadə edəndə spirtdən də istifadə edirik davamlı olaraq. Qeyd edək ki, sahil, Buzovna, Novxanı, Görədil və Pirşağı qəsəbələrində, Səbali rayonunda, Şıx çimərliyinin ərazisində ümumilikdə 6 yerdə ictimai çimərlik fəaliyyət göstərir. Burada sakinlərə təklif olunan bütün əşyalar pulsuz təklif olunur. COVID-19 pandemiyasının hələ də davam etməsi ilə əlaqədar vətəndaşların sağlamlıqlarının qorunması məqsədi ilə hər bir çimərlikdə mövcud epidemioloji vəziyyətə uyğun tədbirlər nəzərdə tutulub. Çimərlik ərazilərində maarifləndirici lövhələr, poster və elanlar yenilənir. Elşad Bayramoğlu, Sənan Kərimli, Mahmud Rövşənoğlu, ATV Xəbər.